İşğalçı Rusiya ordusu Ukraynaya təcavüzü zamanı hava qüvvələrində də xeyli itkilər verməkdədir. Növbəti hava vasitəsi Xersonda məhv edilib. Belə ki, işğalçılara məxsus döyüş helikopteri Xersonda Ukrayna silahlı qüvvələri tərəfindən vurulub. Helikopterin içində olan ekipaj da tamamilə yanıb. РФ, вот написано. РФ, ДДД, номера. Да не должно. Так смотри, как он горит, блин, вон аж. Людей нету, да? Катапультир, даже этих нет, сидений катапультировали. Дай нога. Ай, твою мать. Заживо, да, человек заживо.